Hər vaxtınız xeyir olsun dostlar, dil həvəskarları. Bu günlər sizlər üçün vitaminli su deyirik. Bax, mən hazırlamışam, videomda da olmalıdır. Köhnə videolarda. Bax, soğanın qabığıdır, soymuşam. Baxın belə. Bunun hansı soğan qabığıdır? Bax, bu da kartof qabığıdır. Suyu tökürəm üzərinə. Bax, belə. Elə bir çətin bir iş yoxdur burada. Əgər güllərinizi sabah fırlayacaqsınızsa da bugün eləyirsiniz, ondan sonra sabaha istifadə edirik. Biraz buna da su tökürüm sonra. Bak, belə qaşıqla qarışdıra bilərsiniz. Mən heç qaşıqla qarışdırmıram heç vaxt. Baxın, əlimlə bak, belə biraz elə bil ki, bak, belə əzən kimi edirəm, həm dadı çıxsın, həm də ki, birisi kartof çox qüvvəlidir. Ona görə də onun suyundan mən istifadə edirəm. Yazmışdılar kanalda güllərimə baxıb da vitaminli sular. Mən elə bir vitamin istifadə eləmirəm. Alınma heç nə. Almıram, heç nə də istifadə eləmirəm. Baxın, bax belə. İndi bu biraz qalacaq belə. Ondan sonra bir də eləyirəm. Haçan belə də ürəyiniz istəyəndə hərdən bax belə əlinizlə, bu əlimlə eləyim ki görsənsin. Bax belə, mən sarımsağın da qabığını eləyirəm. Sarımsağın qabığı lap yaxşıdır. Soğanın qabığı hər şeydən yaxşıdır. Ona görə ki, həmidəki dibində cücü, bir xəstəlik imkan vermir ki, bunlar biraz özünüz bilirsiniz, soğan, sarımsaq qüvvəlidirlər. Onların suyundan da istifadə etmək ən dəyərli vitamin kimi olanlar bunlardır. Bax belə. Görürsünüz, qaldıqca biraz qalan kimi rəngi dəyişəcək. İndi mən bunu birazdan yenidən bir də əzib göstərəcəm sizə. Baxın, elə bir rəngi saralır. Özü də iyi gəlir. Soğanın iyisi. Kartofdan elə bir iyi gəlmir. Ancaq ki, soğandan, sarımsaqdan çox qəşəng bir iyilər var. Hər soğanın öz iyisi, sarımsağın öz iyisi. Bu da ki, biraz reyhan idi. İstifadə olunmamışdı, qalmışdı. Baxın, bundan da belə heç nə eləmirsiniz. Eləcə əzin qəşər əlinizlə, nə bilim, bıçaqla tam xırda-xırda doğraya da bilərsiniz. Baxın, tökürsünüz içinə. Bu suları bugünlər eləsəniz, sabahları istifadə edə bilərsiniz. Baxın, rəngi biraz dəyişdi. Bilirsiniz ki, reyhandan rəng, çernil rəngi deyirik biz ona, o rəngi alır. Bax, belə, kartofun indi xiyardır, ondan sonra nə bilim mən, daha yemişin qabığını da mən keçən dəfə elədim. Həmi vitaminlidir, həmi şirindir, dadlıdır. Çox yox, belə biraz qarışdırıb tökə bilərsiniz güllərinizin dibinə. Açan güllərə ən xeyirli odur ki, biraz vitaminli olsun ki, o açdıqca açsın, açdıqca açsın. Ona görə də mən xiyarın qabığıdır, soğanın qabığıdır. Bax, belə indi bunları göstərirəm, sonra da ki, xiyarın qabığından, soğanın qabığı. Sarımsağın qabığına, indi məndə sarımsağın özünü də tiyorxadan, xırda gezindən çəkib, suya qarışdırıb, saxlayıb, tökə bilərsiniz. Sarımsaq hamısından da qüvvəlidir, laf yaxşıdır, xəstəliklərə qarşı laf yaxşıdır. Ona görə ki, bilirəm də, məndə güllərdə bu dəvə heç bir xəstəliyim yoxdur, şükür, hamısı sağ salamətdirlər, elə bir uçan yanlarına heç nəyləri yoxdur. Baxın, bu kartofun qabığıdır. Bir dənə tum, simçika tumu düşür içinə. O görsənir, elə bir heç nə yoxdur. Daş simçika tumu da deyir, baxın, reyhanın yarpağının qırığıdır. Yəqin əlimdən düşdü, bax belə. Mən kartofu soyanda biraz yaralı yer oldu. Biraz necə oldu? Mən biraz ola belə nazik doğrayıram ki, soyuram ki, ola suya həll olunsun. Baxın, durduqca rəngi dəyişir. Həm kartofun üzərində olan torpağı, tozu qarışı, onların da heç bir qorxusu yoxdur. Baxın belə. Bunlardan heç nədən qorxmayın ki, güllərimizə bir ziyan olar. Ona görə ki, bu təbii yaranmış tərəvəzlərimizdən alınan bir sulardır. Məsəl üçün, suyunu tökən vaxtı gülün dibinə, mən belə laf dolduram ağzına qədər, bu sudan istifadə edirəm. Mən bu suyu istifadə edəndə inşallah göstərəcəm sizə. Bax belə, görsənən üşə gətirdim ki, suyu tökəndə rəngi bilinsin. Mən bunu laf çox saxlamadım. Təxminən
Belə də biraz saxlamışam. Ancaq bu axşamdan səhərə qalsa lap yaxşı olur. İndi mən vaxt çox getməsin deyənə, bax, heç bunu marledən də süzmək lazımdır. Elə özünüzə çətinliyə də salmaq lazımdır. Bax, belə. İndi mən bunu süzürəm. Bu soğanın qabığı da. Mən bir də görürsən ki, hava soyuq olunda soğanın qabığının üstdəki suyunu götürəndən sonra üstünü yenə doldururam. Ancaq indi yayda o qədər olmaz. Xarab olmasın deyənə. Bax belə. İndi mən bunu göstərdim sizə. Bax. Rəngini görürsünüz suyun. Rəngi dəyişdi. İndi bax buna. Güllərin diblərinə hərəsinə biraz əlavə edirsəm. Məsəl üçün bir dəfə soğan qabığı ilə suluyun. Bir dəfə kartof qabığı ilə suluyun. Belə evdə istifadə elə düyü yuyursunuz. Düyünün suyu çıxır. Ah. Onu da tökmək olur. O da lap qəşəkdir. Düyünün suyu çox qüvvəlidir. Bax, belə, indi mən bunları güllərə tökürəm, göstərirəm sizə. Baxın, belə, güllərdən gətirdim. Bax, hamısı ayrı-ayrı güldür. Bax, bu belə ağ yarpaqlı güldür. Bilirsiniz, bundan məndə çoxdur. Mən onu əkmişəm, çox atmışam. Evdə varımdır, 5-6 qabda. Bu da ki, begoniyadır, çilli begoniya deyirlər. Sonra bu da ki, tikanlar tacıdır. Bax, belə, prosto uzanıb. Başı görsən nədir? Burasını görsədim, baxın. Sonra bu da yenə ağ yarpaqlı güldəndir. Bunun da içərisində bir dənə kalonşadır. Bu da kalonşadır. Bu ayrı açandır. Bu tamam başqa bir açandır. Heç bir qorxusu yoxdur ki, soğanın qabığından, suyundan güllərə tökməyəsən. Bütün hansı güllərə istəyirsiniz, tökə bilərsiniz. Baxın, tökürəm mən. Təxminən hərəsinə bir yarım stəkanə yaxın tökürəm. Mənim gül qablarım biraz balacadır. Ona görə balacadır ki, məndə yer yoxdur qoymağa. Mən balaca qabları əkirəm güllərimi. Ha belə. Gördünüz ki, bax dolu-dolu tökdüm hansına. Tənbəllik eləmək lazımdır. Kartof soğandı gündə istifadə edirik. Xiyardı gündə istifadə edirik. Qabıqlardır da, atırıq gedir ziblə. Ha belə. İnşallah xoşunuza gələr. Çox asan, yüngül alınma vitaminlərdən təxminən tökməyə biraz qorxuludur. Mən bir dəfə tökmüşdüm mənim güllərimin dibində. Problem yarattı. Belə problem yarattı ki, elə bir kötüyünə ziyan elədi. Baxın, tökdüyüm su biraz çox oldu. Hələ çıxdı buradan da. Ha belə. Heç bir qorxusu yoxdur. Bax, bu suyun. Buna tökülməyin. Bax, bu da kartofun suyudur. Bunu da süzəcəm, o birisilərə tökəcəm. Heç nədən qorxmayın bu vitaminlərdən. Çox sağ olun. Göz haqqınızı halal edin. Xoşunuza gələrsə abunə olarsınız. Şərhlərinizi mütləq yazarsınız. Kanalıma kömək olun. Kanalım böyüsün. Şəmkirli Zeynəb kanalı da mənim kanalımdır. Orada baxa bilərsiniz bişirdiklərimə. Hazırladıqlarıma çox sağ olun, sağ olun, hələlik görüşənədək.